Hər birinizi salamlayıram. Belə bir gözəl dəstimizlə. Batist pambıq növüdür. Çox incə, sərin, hafif, yüngül. Gözəl belə bir nəfəs alan dəstimizdir. 42-52 ölçü aralığında. Çox zövqlü, çox gözəl bir dəst təqdim edirəm sizə. Dəstimiz gənc kilolu xanımlarımız üçün nəzərdə tutulub. Biskvit rəngi və ağ qarası da bir başqa gözəldir. Baxın, belə bir gözəllik bütün yayı, isti qızmar yay günlərində sərin parçadan nəfəs alan yüngül, eyni zamanda da dəbli, şıq bir dəst təqdim edirəm sizə. Gəlin, dəstimizi daha yaxından sizə təqdim edeyim. Şalvarı baxın, beli rezinli, belə bir enli yufka brüki formasında, bax, belə bir gözəl şalvarı var. Koftası da çox sadə və şıq. Belə bir görüntü, baxın, dəst olaraq üstə də sala bilərsiniz, içə də sala bilərsiniz. Zövqlü bir gözəllikdir. Ölçülər 42-52 ölçü aralığında. Bu dəfəki təqdimatım daha kilolu xanımlarımız üçün 50-52, 54-56, 58-60 ölçülərdə giyinən xanımlarımıza özəl belə bir gözəl dəstimiz gəlib. Yaşıl alma rəngində enli belə bir tunikdir. Gəlin sizə ayrı göstərim. Bax, belə bir kilolu xanımlarımız üçün böyük bədən tunik və şalvar. Dəst şəklində də belə bir görüntüdür. Çox incə materialları var. Sərin, çox sərin nəfəs alan əla bir dəstlərdir. Şalvarın beli rezinlidir. Baxın, nə qədər böyüklükdə açılır, baxın. Bu belə bir böyüklükdə gözəl bir dəstdir. Dəstimizin də üstünü tamamlayır. Özünün dəstin kombini. Çox zövqlü, çox gözəl bir dəstdir. Ölçüləri qeyd etdim. Növbəti dəstə keçid alırıq. Bu isə biraz daha birinci dəstimiz avantgard, ikinci dəstimiz isə biraz daha klassik, belə bir əla dəstdir. Yenə də sərin, pambıq, ştapil parça növündən belə bir çox incə, həqiqətən də baxın, belə axımlı, çox əla bir kostyum sizə göstərirəm. Gəlin, dəstimizin şalvarını da sizə göstərim. Beli rezinli, baxın, belə bir beli rezinli, uçuş-uçuş bir gözəl dəstdir. Ölçülər isə xanımlar, 50-52, 54-56, 58-60 ölçülərdədir. Diğer dəstimiz isə xaki zeytun olivye rəng tonunda. Biraz tünd rəng sevərlər üçün, yayda da tünd rəngi sevərlər üçün biraz da daha tünd rəng gözəl bir dəstdir. Material yenə pambıq ştapil. Həm belə qolludur, həm də hicablı xanımlarımız giyinə bilər. Bax, belə bir böyük ölçü, gözəl bir kostyumdur. Saroçka, bax, belə gizli düymələrlə saroçka formasında kəməri var. Belin üstünü təmzimləməkdən ötürü belə bir kəmərlə belini siz yığıb təmzimləyə bilərsiniz. Şalvarı da, bax, belə materialı, yenə ştapil pambıq, bel rezin, böyük bədən. Onlar hardasa 50-52, 54-56 ölçüyü olacaq. Hər zaman soruşursunuz ki, 42-dən 50-yə qədər. Bu dəfə isə 50-dən 60-a qədər dəstlər təqdim etdim. Daha kilolu xanımlarımız üçün. Onu qeyd etmək istəyirəm ki, podiumda hər yaş, hər zövq və hər ölçü özünü tapa bilir. Odur ki, hamımızı bizə dəvət edirik.